Qardaşlar, sizlərə plyonkamızdan bağlı məlumat vermək istəyirəm. Türkiyədən də çox mesajlar gəlir Instagramımıza. Bir də nəzərinizə çatdırım ki, yeni ilə özəl bir kampaniya edirəm. Pultdan idarə olunan plyonkaların qiyməti, qardaşım, elədim 850 manat satışı. Quraşdırılması da istəsəniz, quraşdırılması əlavə olaraq 100-150 manat arasıdır. Və gördüyünüz kimi plyonka pult vasitəsilə şəffaflaşır, həm də tüpləşir. Arxasında plyonka var bunun. Bir dəqiqə buranı yaxınlaşdıraq. Bunu soyuruq, qardaşlar. Bunun şəffaflığı belədir. Heç nə bilinmir gördüyünüz kimi. Tütləşəndə də ya içəri görsənir, ya çöl görsənir. Malımız da hal-hazırda əlimizdə 2-3 ədəddir, gətirmişik yenə. O birilər satıldı, qurtardı. Yəni Türkiyəyə də çatdırılmamız var, kargo vasitəsilə göndərə bilirik. Azərbaycanda da istəyən olsa, qardaşlar, qiyməti endirmişəm 850 manata. Kim istəsə səhifəmizdən, nömrəmizdən əlaqə saxlaya bilər. Bir də türk abilər, istəyirsinizsə əgər kargo eləyək çatdıraq. Türkiyədə də endirimimiz var. Nəzərinizə çatdırım ki, içində ən birinci çıxan mallar bizim mağazada yəni mövcuddur, olur. Yəni çatdırılması mümkündür. Bunun xaricdə çəkirlər, amma bizim əlimizdə var. Şükür Allaha ki, bunu da reklamını Azərbaycanda biz eləmişik. 1 milyondan çox izləmə gəlibdi, həm də Xəzər xəbəri kimi çək paylaşıbdı bizi. İzləmədə qalın, zəhmət olmasa takip et.